Elektron kənd təsərrüfatı informasiya sisteminin yaradılması 2015-ci ildən prioritet vəzifə olaraq Kənd Təsərrüfatı Nazirliyinin fəaliyyətinin ana xəttini təşkil edir. Bütün bu fəaliyyətin əsas məqsədi dövlət qulluqçusu və fermer münasibətlərinin elektron müstəvidə keçirilməsinə nail olmaqdır. Bu istiqamətdə tamaşaçılarımızı daha dolğun məlumatlandırmaq üçün studiyamıza qonaq dəvət etmişik. Suallarımızı Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Nail İsmayılov cavablandıracaq. Nail bəy, hər vaxtınız xeyir, studiyamıza xoş gəlmisiniz. Hər vaxtınız xeyir, xoş gördük. Nail bəy, elektron kənd təsərrüfatı informasiya sistemi özündə nələri cəmləşdirir? Bu sistem kənd təsərrüfatı proseslərinin elektron mühitdə təqdim olunmasını təmin edəcəkdir və özünün daxilində xidmətləri və fermerlərin gördüyü Kənd Təsərrüfatı Nazirliyi ilə əlaqəli olan işlərini özündə cəmləyəcəkdir. Yəni bu fermerlər üçün birbaşa kənd təsərrüfatı ilə birbaşa əlaqə saxlamağa imkan yaradacaqdır ki, yəni həmçinin də nazirliyin birbaşa fermerlər çıxmağına imkan yaradacaqdır. Bu sistem əslində təkcə fermerlər üçün yox, kənd təsərrüfatı prosesində iştirak edən digər subyektlər üçün də platforma rolunu oynayacaqdır. Yəni təkcə biz fermerləri yox, digər məsəl gübrə satıcıları, toxum satıcıları və yaxud da ki bu prosesdə iştirak edən subyektləri sistemdə cəmləyəcək. Elektron kənd təsərrüfatı sistemindən bir fermer nə dərəcədə faydalana bilər? Kənd təsərrüfatı istiqamətində xidmətlərin elektronlaşması vətəndaşlara, fermerlərə hansı imkanlara qapı açır və hansı rüsumları və ya hansı xidmət haqlarını ödəyə bilər? Elektron kənd təsərrüfatı informasiya sistemində ilkin olaraq biz fermerlərin qeydiyyatını nəzərdə tutmuşuq ki, fermerlər daxil olacaqlar, öz qeydiyyatdan keçəcəklər. Bununla biz artıq biləcəyik ki, ölkədə nə qədər fermerlər var. Bundan sonra hər bir fermer üçün elektron kabinet yaradılacaqdır ki, elektron kabinetdə artıq öz ərazilərini qeyd eləyəcəklər və həmin ərazilərdə əkdikləri, becərdikləri məhsulları qeyd eləyəcəklər. Yəni, bu məhsulları qeyd etdikdən sonra artıq bizdə hər hansı bir data yaranacaqdır və bu datalar əsasında biz ilkin məlumatları toplayandan sonra biz vətəndaşlara kənd təsərrüfatının göstərdiyi xidmətləri birbaşa elektron sistem üzərindən təqdim eləyəcək. Əlavə olaraq fermer digər xidmət almaq üçün yenidən sənəd toplamağa, yenidən sistemə sənəd daxil etməyə ehtiyacı qalmayacaqdır. Bir dəfə olunur bəli, və bundan da bitirir. Bəli, bir dəfə daxil olunacaqdır. Bundan sonra da yəni növbəti illərdə də hətta əgər heç bir dəyişiklik yoxdursa, biz yenə də həmin məlumatlardan istifadə edib vətəndaşlar xidmətləri təmin edəcəyik. Yəni bundan əlavə olaraq bununla bağlı yaranmış digər xidmətlər ki, var, kənd təsərrüfatı tərkibində göstərilir, baytarlıq xidmətləri, fitosanitar xidmətləri və yaxud da ki bununla bağlı kənd təsərrüfatına bağlı digər xidmətlər yaranmış rüsumları da avtomatik olaraq sistem üzərindən ödəyə biləcəklər. Yəni bunlara avtomatik olaraq göstərilən xidmət müqabilində nə qədər rüsum ödənilməli, xidmət haqqı ödənilməli təqdim olunacaq. Elektron sistem üzərindən ödəniş də həyata keçirilə biləcək, həmçində terminallarla inteqrasiya olunacaq ki, ölkənin istənilən yerində istənilən terminaldan həmin ödənişlər həyata keçirilə biləcəklər. Fermerlərin maarifləndirilməsi üçün hansı addım atılıb? Fermerlərin maarifləndirilməsi üçün əsasən mətbuatdan istifadə olunacaqdır və təlimlər keçiriləcəkdir rayonlarda. Həmçinin bizim rayonlarda Dövlət Aqrar İnkişaf Mərkəzləri mövcuddur ki, Dövlət Aqrar İnkişaf Mərkəzlərinin üzərindən də bu proseslər həyata keçiriləcək. Mütəmadi məlumatlandırmalar, yəni həmçinin vətəndaşlar özləri də yaxınlaşıb daimdə Dövlət Aqrar İnkişaf Mərkəzlərində bu xidmətlərdən haqqında məlumat ala bilərlər. Hətta yardım da göstəriləcəkdir. Aqrar könüllülər komandası da yaranır ki, onların da köməklərindən istifadə olunacaqdır bu sistemin tətbiqində. Kənd Təsərrüfatı Nazirliyi hansı dövlət xidmətlərini vətəndaşlara və sahibkarlara elektron formada təqdim edir? Bu xidmətlərin sayı 5-dir, belə deyək də. Yəni, amma sadəcə olaraq, indi hal-hazırda proseslər davam etdir. Elektron kənd təsərrüfatı informasiya sistemi qurulmaq üzrədir. Yəni, bu xidmətlərin sayı artacaqdır. Hal-hazırda hesablanmış xidmətlərin sayı səhv eləmirəmsə 62 olmalıdır ki, yəni bu xidmətlərin əksər hissəsini bu yeni qurulacaq sistem üzərindən təqdim olunacaqdır. Mövcud nə ki proseslər var, addım-addım bu prosesləri həyata keçirdikcə
qarşıya çıxan sistem məlumatların elektronlaşdırılması, reyestrlərin formalaşdırılması və reyestrlər formalaşdırıldıqdan sonra vətəndaşlara xidmətlərin təqdim olunması təmin olunacaqdır. Eyni ilə, yəni sistemlər formalaşdıqca artıq bəzi xidmətlər olacaq ki, sadəcə olaraq belə deyək də, sistem üzərindən bir proses olaraq həyata keçiriləcəkdir. Xidmət olaraq, yəni vətəndaş özü elektron kabinetinin prosesləri real həyata keçiriləcəkdir. Yəni rəsmi olaraq bir xidmətə də ehtiyacı olmayacaqdır, belə deyək. Orada qısa bir müddətlər qoyulacaq və nəzarət mexanizmi qurulacaqdır ki, vətəndaşlara vaxtında xidmətlərin çatdırılması təmin olunsun elektron sistem üzərindən. Həmçinin də öz statuslarını izləyə biləcək, yəni etdikləri müraciətlərin statuslarını izləyə biləcəklər. Yəni real vaxt rejimində məsəl üçün müraciət göndərib hal-hazırda müraciətə baxılır, təsdiq mərhələsindədir, təsdiqləndi. Yəni, bu kimi məlumatlar, bildirişlər təqdim olunacaqdır vətəndaşlar. Bildirişlər SMS vasitəsilə yoxsa necə? Bildirişlər hər iki formada planlaşdırılıbdır. Mobil application üzərindən birbaşa pop-up notification formasında, bildiriş formasında, yəni birbaşa özə çıxan bildiriş formasında və yaxud da ki, SMS formasında. Kimlərinki qeydiyyatı olacaqdır, onlara bildirişlər sistem üzərindən təqdim olunacaqdır. Yəni, mobil tətbiqi olmayan, istifadə etməyən vətəndaşlara SMS vasitəsilə də biz məlumat göndərmək, bildiriş göndərmək imkanımız olacaq. Sənədsiz binalarla bağlı inqilabi dəyişiklik dövlət başçısı çoxmənzilli binaların istismarına icazə verilməsinin sadələşdirilməsi haqqında fərman imzaladı. Prezident İlham Əliyev Türkiyə-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbəri Şamil Ayrımın başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Hava dəyişdi, qar yağdı. Bəzi ərazilərdə güclü külək müşahidə olundu. Dəyişən hava özü ilə hansı qayğıları gətirdi? Dəyişkən hava qrip virusuna yoluxanların sayına təsir etdi. Zökəm, yuxarı tənəffüs orqanlarının infeksiyası, yüksək təralətdən əziyyət çəkənlərin əksəriyyəti isə az yaşlılardır. Daha ətraflı ITV Xəbərin 21 buraxılışından izləyə bilərsiniz. Bilirsən sənə nə lazımdır? Ölmüş sevgilini unutmaq. İdealı itirməklə necə barışmaq olar? Ətrafına bax. Nə siz deyirsiniz? Mənə ərə gələrsən... Gedirəm oğlana. Salam, Anderson. Ata, bu keçidir. Mənim... Nişanlı. Rastıma çıxanla evlənəcəm bədii filmi. Fevralın 20-si, saat 22:40-da. Mən ölüləri görürəm. Onları tez-tez görürsən? Həmişə. 6-cı Duyğu bədii filmi. Fevralın 20-si, gecə saat 1-ə 10 dəqiqə işləmiş. Məlumatı olmayan fermerlər bu sahəyə yönlənməsi üçün hansı köməklik göstəriləcək və yaxud siz onları özünüz mü cəlb edəcəksiniz? Bu proses bu formada həyata keçiriləcək və kənd təsərrüfatının özünün həyata keçirdiyi xidmətlər var ki, məsəl üçün vətəndaşlara, fermerlərə dəstək verir Kənd Təsərrüfatı Nazirliyi subsidiya formasında. Yəni, bu dəstəkləri almaq üçün vətəndaş qeydiyyatdan keçməlidir ki, elektron sistemdən, yəni biz onlara bu subsidiyaları və yaxud da ki, digər xidmətləri təmin edək. Yəni, bu mərhələli formada həyata keçiriləcəkdir ki, yəni, vətəndaşlar həm sistemdən qeydiyyatdan keçsin, artıq qeydiyyatdan keçəndən sonra bizim onların həm məlumatları, həm də mobil nömrələr götürüləcək ki, vətəndaşlarla qarşılıqlı, yəni birbaşa əlaqə saxlaya bilək. Əgər hər hansı bir xidmət almaq məcburiyyətində qalırsa vətəndaş, onda mütləqdir ki, yaxınlaşsın daimə və yaxud da ki, məlumat alsın internet resurslarından ki, mən bu xidməti necə ala bilərəm. Yəni, onda artıq yönləndiriləcəkdir daim vasitəsilə və yaxud da ki, internetdə yayılmış təlimatlar vasitəsilə ki, yəni necə qeydiyyatdan keçə bilər, necə bu xidməti əldə eləyə bilər vətəndaş. Aydındır. Açıq hökumət məlumatlarının kənd təsərrüfatının inkişafına şübhəsiz böyük təsirləri var. Bunun vasitəsilə fermerlər bir çox risklərin qarşısını alırlar. Məsələn, məhsullarının satış və bazar siyasətini apara bilirlər.
Bugün ölkəmizdə bu sahədə hansı işlərin görüldüyünü söyləyə bilərik? Vətəndaşlara hər hansı bir məlumat ötürmək üçün mütləq biz bütün fermerlərlə əlaqə qurmalıyıq və sistemdə bunları birləşdirməliyik ki, müəyyən datalar formalaşsın, məlumatlar formalaşsın. Həmin məlumatlar əsasında analizlər aparılacaqdır və vətəndaşlara qarşılıqlı olaraq belə deyək də məlumatlar ötürüləcəkdir. Məsəl üçün belə deyək də ölkə daxilində hər hansı bir məhsul nə qədər becərilir, nə qədər əkiləcək və proqnoz olunan həcm nə qədərdir. Yə bunun əsasında vətəndaşlar öz gələcək planlarını qura biləcəklər. Həmçinin sistem imkan verəcək ki, vətəndaşlar əvvəlcədən, bir neçə il qabaqcadan, bir il qabaqcadan öz planlarını sistemə daxil eləsinlər. Bu planlar həm nazirlik üçün, həm də bizim fermerlər üçün faydalı olacaq. Nəyə görə? Fermer artıq elan eləyəndə ki, mən növbəti ilinə əkəcəm, nazirlik də buna uyğun planlarını quracaq ki, yəni ölkənin tələbatı bu qədərdir, yəni bu qədər məhsul, belə deyək də, hər hansı bir məsəl üçün kartof əkiləcəkdir, yəni bu qədər proqnozlaşdırılır ki, kartof olacaqdır növbəti il. Bunun əsasında digər vətəndaşlar, digər fermerlər məlumatlar əldə edə biləcək ki, artıq ölkə tələbatını artıqlaması ilə, belə deyək də, aşıbdır. Hazırda bir çox ölkələrin belə deyək də təcrübələri araşdırılmışdı. Onların da hər bir ölkənin özünə məxsus elektron kənd təsərrüfatı, informasiya sistemləri mövcuddur. Yəni, bu tətbiqlər üzərindən vətəndaşlarına xidmət göstərirlər. Təcrübələr araşdırıldı, xüsusən də Hollandiya və Türkiyə təcrübəsi araşdırıldı tərəfimizdən. Yəni, tətbiqlərdə olan müsbət tərəflər götürülüb bizim sistemdə də həmin təcrübələrdən istifadə ediləcəkdir. Sadəcə olaraq bizim ölkəyə məxsus olan xüsusiyyətlər öz sistemimizdə cəmləşdiriləcəkdir. Məsəl üçün, mobil tətbiqlər istifadə olunacaq, portal istifadə olunacaqdır. İnteqrasiya məsələləri təmin olunacaqdır. Hər hansı bir hava proqnozu əvvəlcədən, yəni biz proqnoz olaraq vətəndaşlara məlumat ötürə bilərik sistem üzərindən ki, məsəl üçün, sabahları yağış yağacaq və yaxud da ki, dolu yağacaq, öz tədbirlərini görə bilərlər bununla bağlı. Aqrar Tədqiqatlar Mərkəzinin tərkibində bəzi yeni yanaşmalar araşdırılır. İlkin olaraq arı, belə deyək də, smart arı bir layihəsi adında layihə həyata keçirildi ki, hər bir arı ailəsinin qutularının içinə sensorlar qoyulur və həmin sensorlar vasitəsilə orada səs, rütubətlilik, balın çəkisi və digər parametrlər ölçülür və birbaşa olaraq həmin arının yiyəsinə məlumat verilir sistem üzərindən. Yəni, bu tip layihələr üzərində də çalışılır. Digər startup layihələrə də hal-hazırda açıq, yəni müraciət edənlərin layihələrinə baxılır və qiymətləndirilir. Digər dövlət qurumlarının informasiya ehtiyatları və sistemləri ilə elektron kənd təsərrüfatı informasiya sistemi arasında real vaxt rejimində məlumat mübadiləsi həyata keçirilirmi və bunun əsasında hansı xidmətlər vətəndaşlara təqdim olunur? Elektron kənd təsərrüfatı birbaşa elektron hökumətin inkişafı mərkəzi ilə birlikdə layihə həyata keçirilir. Yəni, bunun çərçivəsində olduğuna görə, yəni, vahid ölkədə vahid elektron sistem quruculuğu çərçivəsində proseslər aparılır. Bu səbəbdən də biz digər qurumların informasiya sistemlərindən birbaşa inteqrasiya olunmuşuq. Elektron hökumətin inkişaf mərkəzinin sistemi üzərindən, şluzu üzərindən fərdi identifikasiya nömrəsi əsasında, FIN əsasında şəxsi məlumatları birbaşa sistemə otuzdurulur. Əmlak rejestrindən inteqrasiya olunubdur ki, vətəndaşların torpaq sahələri və onların koordinatları haqqında məlumatlar birbaşa sistemə otuzdurulur. Yəni, bununla bağlı digər tələb olunan inteqrasiyalar da hal-hazırda tərəfimizdən danışıqlar aparılır ki, digər sistemlərlə inteqrasiyası təmin olunsun. Eyni zamanda bizdə məlumatlar formalaşdıqdan sonra biz eyni zamanda həmin məlumatları digər qurumlarla da paylaşmağa açıq olacaq. Yəni, bu layihə sırf elektron hökumət quruculuğu çərçivəsində həyata keçirilir. Bu sayda atdığınız hər addımda sizə uğur arzulayırıq və ITV-TV komandasının dəvətini qəbul etdiyinizə görə sizə təşəkkür edirik. Minnətdarım. Təşəkkür edirəm. Mən də sizə minnətdarlığımı bildirirəm.